to stanie a mě dať jasné. Amida, já se andava a vipe. Amida, já se andava a Ренат Уразаев. Амидан часына 9 олурлар. Дигер иштракчылар. Элвин Абдуллаев ве ора гиби. Назим Керимов. Red Bull King of the Rock Azerbaycan final merhelesinin məhz qalibini belli edəcək. Məhz həmin qalib 6 sentyabr Tayvanda Samasan adasına üzünü tutub Azərbaycanı məhz 26 ölkə içində təmsil edəcək. Layiqli qalibi seçək. Ritim altında hərəkət edərək topla zəmbilə yaxın girək. Davam elə, davam elə, göstər özünə ola. Göster, göster Rohan. Ya məğlub olub evə gir, ya da qalib olub, bir pillə də qabağa düş. Ay meydançasında son 3 dəqiqə 20 saniyə. Bir dəqiqə 50 saniyə. Bir dəqiqə 50 saniyə bir meydançasında. Двигаемся, двигаемся по трету вместе с вами, бюджетим. Son bir dəqiqə 30 saniyə. Диджей, зажигай, зажигай, диджей! Demirdan çasında son bir dəqiqə. Açasında son 30 saniye. Oy, oy, oy. 3 saniye atış bir meydan açasından çok super. Son 10 saniye bir meydan açasında. Son 10 saniye.
BİMET açısından oyun bitti. Galibimiz Mihüseyin Hüseyin.